Salam hörmətli YouTube kanalı izləyicilərimiz. Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdır. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Qeyd edim ki, mənzilimiz 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Sahəsi 115 kvadrat, 3 otaqdan ibarətdir. Girərkən belə bir dəhliz. Mənzilin yataq otağıdır. Genişdir. Mənzilimiz yel çəkəndə hər iki tərəfə baxışı var. Bura mənzilimizin zalıdır. Göründüyü kimi. Kifayət qədər genişdir. Bura mənzilimizin uşaq otağıdır. Mənzilin eyvanı da var. Göründüyü kimi. Bura mənzilin sanitar qovşağıdır. Qeyd edim ki, sanitar qovşaq ayrı-ayrıdır. Sanitar qovşaq gördüyünüz kimi ayrı-ayrıdır. Burası mənzilimizin mətbəxidir. Mətbəx də olduqca genişdir. Göründüyü kimi. Mənzil haqqında ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.